Günün xəbərləri. Azərbaycanla Cənubi Koreya informasiya kommunikasiya texnologiyaları sahəsində əməkdaşlıq məsələlərini müzakirə edir. Vətəndaş cəmiyyətinin, dövlətin və donorların dəstəyinə ehtiyacı var. Sosial yardım ailə biznesi ilə əvəzlənir. İyulun 28-dən Parkin Otelində Azərbaycan Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi, Koreyanın İqtisadi Bilikler Nazirliyi, KS Global İnformasiya Texnologiyaları Proqramı və Seoul Milli Universitetinin Beynəlxalq İnformasiya Texnologiyaları Siyasət Proqramının dəstəyi ilə Bölüşmə və Əməkdaşlıq üçün Qlobal Şəbəkələr mövzusunda 2 günlük beynəlxalq konferans işə başlayıb. Konferansda informasiya kommunikasiya texnologiyaları, rəqəmsal texnologiyalar sənayesi, mobil rabitə, poçt xidməti və elmi əməkdaşlıq məsələləri ilə bağlı müzakirələr aparılır. Azərbaycan informasiya kommunikasiya texnologiyaları sahəsində çoxsaylı layihələr həyata keçirir. Bu sahədə Koreyanın qabaqcıl təcrübəsini öyrənmək Azərbaycanın marağındadır. Digər rabitə və informasiya texnologiyaları nazirinin müavini Elmin Vəlizadə tədbirdəki çıxışında qeyd edib. Cənubi Koreya tərəfi də informasiya kommunikasiya texnologiyaları sahəsində Azərbaycanla bütün istiqamətlər üzrə işləməyə hazır olduğunu bəyan edib. Biz Azərbaycanla informasiya kommunikasiya texnologiyaları sahəsində birgə işləyə bilərik, deyə Cənubi Koreyanın Elm və Texnologiyalar İnstitutunun direktoru Nam Pyo-sun konferansa video müraciətində bildirib. Belə ki, Cənubi Koreya Bakıda 2006-cı ildə, Azərbaycan isə 2007-ci ildə Seulda səfirliklərini açıb. Hər iki ölkənin prezidenti qarşılıqlı səfərlər edib. Azərbaycanın elektron hökumət layihəsinin və informasiya kommunikasiya texnologiyalarının tətbiqində Cənubi Koreyanın təcrübəsi öyrənilir. İyulun 28-də səmərəli ictimai əlaqələrin qurulmasında və şəffaflığın təmin edilməsində vətəndaş cəmiyyəti nüslarına kömək layihəsi üzrə yekun hesabat təqdim edilib. Layihə İqtisadi Tədqiqatlar Mərkəzi tərəfindən QHT-lərə Dövlət Dəstəyi Şurasının ayırdığı qrantla həyata keçirilib. İqtisadi Tədqiqatlar Mərkəzinin İctimai Əlaqələr Şöbəsinin rəhbəri Dünya Cəmalovanın sözlərinə görə bir sıra səbəblər vətəndaş cəmiyyətinin inkişafına ləngidir. Hökumət və dövlət strukturlarının çoxu QHT-lər və KİV üçün bağlıdır. Dövlət strukturları 3-cü sektor və onun funksiyaları barədə az məlumatlıdır. Onu ya 5-ci təkər, ya da ölkənin düşmənləri ilə əlbir qurum hesab edir. Buna başqa QHT-lər özləri hökumətlə işləməyi bacarmırlar. İqtisadiyyat qapalı olduğu üçün biznesmenlər QHT-lərə açıq informasiyaları vermir, kommersiya sirlərinin verilməsindən isə söhbət belə gedə bilməz, deyə Dünya Cəmalova vurğulayıb. Onun sözlərinə görə QHT-lərlə sahibkarların münasibətlərini tənzimləyən normativ hüquqi baza yaradılmalıdır. Sosial layihələri maliyyələşdirmək üçün biznesmenlərə vergi güzəştləri də edilməlidir. Donor təşkilatlar isə təzə qeydiyyatdan keçmiş QHT-lərin ilk addımlarını stimullaşdırmalıdır. Strateji tərəfdaşlıq siyasətinin səmərəliyi dəfələrlə qiymətləndirilməlidir. QHT-lər özləri strateji və kommunikativ inkişaf planı hazırlamalıdır. İctimai əlaqələrə məsul olan peşəkarların olması QHT-lər üçün çox vacibdir. Elektron QHT-lərə dəstək verilməli, xüsusi kurslar təşkil olunmalıdır. Qrantların daxil olması və hesabatlılıq da daxil, QHT-lərin fəaliyyətinin şəffaflığı da onların inkişafı üçün vacib amildir, deyə Dünya Cəmalova qeyd edir. Azərbaycan əhalinin az təminatlı hissəsi üçün yoxsulluq meyarını qaldırmaq mexanizmini işə salmağa hazırdır. Bu kateqoriyadan olanlara kiçik bizneslə məşğul olmaq üçün maddi yardım ediləcək. Bu barədə qərarı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin kollegiyası qəbul edib. Qərar barədə Gəncə Qazax İqtisadi Rayonunun şəhər və rayon sosial təminat şöbələrinin rəhbərləri ilə iyulun 28-də keçirilən video konfransda məlumat verilib. Konfransda qeyd olundu ki, 2011-ci ilin əvvəlində pilot layihə kimi İsmayıllı və Qubada bu işə başlanacaq. Ailələrə biznesə başlamaq üçün ilkin kapital olaraq maddi yardım ediləcək. Effektli olacağı təqdirdə gələcəkdə bu təcrübə bütün ölkədə tətbiq olunacaq. Nazirliyin yoxsulluq problemi və ünvanlı sosial yardım siyasəti şöbəsinin rəisi Nazir Qasımov konfransda qeyd etdi ki, bütün bunlar ünvanlı sosial yardım verilməsindəki mənfi halları da aradan qaldıracaq. Təkcə Gədəbəy rayonundan bu ilin birinci yarısında 108 şikayət məktub daxil olub. Yoxlamalar
araşdırmalar göstərib ki, bu sahədə bir sıra nöqsanlar var. İşlərində buraxdıqları nöqsanlara görə 40 nəfər müxtəlif cəza alıb. Ciddi nöqsanlara yol verdiyi üçün iyunda Beyləqan Sosial Təminat Şöbəsinin rəisi vəzifəsindən azad olunub, deyə Natiq Qasımov qeyd edib. Belə ki, ölkədə 133 min ailə və ya 603 min nəfər ünvanlı sosial yardım alır. Hər bir ailə üzvü orta hesabla ayda 24,9 manat yardım alır.